Qabil qardaşlar arasında seçilən qardaş olub. Fiziki cəhətdən qüvvəli uşaq olub. Mərd, çox iyid, vətənpərvər, ailəsinə sadiq, bacısına, qardaşına sadiq. Həmişə yoldaşlarına yaxın, yoldaşlarına kömək bir yoldaş kimi qəhrəmanlıq göstərirdi. Qabil çox qorxmaz, cəngavər, yəni cəsur bir döyüşçü olub. Vətən ruhunda ürək nə qədər istəsiydi, döyüşməyə hazır idi. Döyüş olanda sevinirdi, hər dəfə sevinirdi. Döyüş gedirik torpaqlarımızı almağa. Bizə ruh verirdi, bizə elə bir qüvvət verirdi. Sırf vətən üçün yaranmışdı, vətən üçün də getdi. Heç kim deyə bilməz ki, mən Qabil haqqında nəsə bir xoşa gəlməz bir söz eşitmişəm. Dedim, bəlkə ola bilsin ki, bir də görüşənmədir. O səs hələ də qulağındadır. O minə necə partlanır, o mənim hələ də qulağındadır. Allah sənə rəhmət edir, qardaş. Hələ mən özüm hələ də bağışlaya bilmirəm. Mən onun ölümünə hələ də razıq edə bilmirəm. Allah bütün şəhidlərə rəhmət eləsin.